بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم محمد مصطفى صلى الله محمد وعلى محمد وآله الطاهر وعلى نت الله على آدائه مجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لصدري ويسر لأمري وحل نقطة من لساني يفقه قوله عزيز ومحترم مؤمنين Değerli bizi izleyenler, telefonları başından, evlerinden ve burada olan aziz kardeşim. Allah Ramazanınız mübarek etsin inşallah. Orucunuz kabul olsun, itaatlarınız kabul olsun inşallah. Allah nasip etti bugün Ramazan ayının 19. gününü bitiriyoruz, bitirmek üzereyiz. Allah nefes verdi bu ibadetlerde yerine getir. Elhamdülillah. Biz dediğimiz gibi öyle bir hayatta yaşayırıq ki artık bu hayatın keçiciliyi müddəti çox qısalıbdı çün günlər çox çabuk keçib gəlir. Bir yondan da bəzi hədislərdə bu qiyamətin əlamətlərindənd də ya yəni İmam Mehdi'nin zuhurunun əlamətlərindən olaraq qeyd edilib ki, vaxt çox qısalar. Əlbəttə burada bizim vaxtımızı tutan müəyyən amillər var, işlər və başımızı qatdığımız hadisələr, telefon kimi, sosial media kimi vasitələr olsun. İnşallah öz vaxtımızı səmərəli keçirtməyi Allah bizlərə nəsib eləyər. Nə qədər ki insan boş işlərdən uzaqdır, nə qədər ki insan boş əməllərdən uzaqdır, o qədər də insanın vaxtı səmərəli keçir. Əziz dostlar, bizim mövzumuz sevgi ilə bağlı idi. İnsanın qəlbində olan, insanın ruhunda olan, həyatında olan sevginin insana qatdığı dəyər və insana verdiyi güclə bağlı idi. İnsan oğlu ehtiyaclı bir varlıqdır. Bunu hər kəs bilir. İnsan oğlu ehtiyacsız bir varlıqdır desək, əlbəttə ki, çox böyük bir yanılgıya düşərik, yanılırıq. İnsan oğlu ehtiyaclı varlıqdır, həm ruhi baxımdan, həm cismi baxımdan. İnsan həm ruhən ehtiyaclıdır müəyyən məsələlərə, həm də cisman ehtiyacı var insanın. Biz böyük insanların həyatına baxanda Görürük ki onlar adətən ruhi ehtiyaclarını doğru şəkildə tənzimləyiblər, ruhi ehtiyaclarını doğru şəkildə ödəyiblər və ödədikdən sonra müəyyən bir mərhələ qət edə biliblər, müəyyən bir yerə gəlib çata biliblər. Yəni işin içində sırf o cismi ehtiyaclar deyil. Yəni sırf yemək, içmək, yatmaq, əylənmək, sırf bunlar deyil, geyinmək O böyük insanların həyatına biz baxanda görürük ki, onların ehtiyacları əsasən vaxt ayırdıqları ehtiyacları, ruhi ehtiyacları və o ruhi ehtiyacların necə təmin edilməsi, necə onların ehtiyacının qarşılaş, qarşılanması ilə bağlı olubdur. Yəni necə ki, insan yemək yeyəndə hər şeyə diqqət eləyir, necə ki, insan yemək yeyəndə səssiz olur, hər şeyi yemir, haramı yemir, halalı yeyir və yox da ki, zərərli qidanı yemir, faydalı qidanı yeyir. Ruhî məsələlərdə də ruhunu tərbiyə etmək, ruhuna müəyyən məsələləri, müəyyən dəyərləri əlavə eləmək istəyirsənsə, bunlarda da biz dedik ki, diqqətli olmalıdır insan. Hər qabağına keçən xurfələri, hər qabağına keçən boş işləri mənəvi qida deyə öz ruhuna almaması lazımdır insanın. Böyük insanlar adətən ruhlarının qidasını kontrollu şəkildə alan insanlardır. Yəni o ruhun qidasını kontrollu şəkildə alan və bu ruhi qidalara həyatlarında ən üst dərəcədə önəm verən insanlar. 2 dənə məsələ oldu. Deməli, həm kontrollu şəkildə ruhi qidaları alırlar, həm də ki, o ruhi qidalara ən önəm onlara verirlər. Ən əhəmiyyətli ruhi qidalar olur, nəinki cismi qidalar. Təəssüflər olsun ki, insan oğlu bu həyatda sadəcə şəhvətinin və cismani ehtiyaclarının arxasında düşərək və sonunda məğlub olur. İnsan sonunda o mənəvi həzzdən məğlub ola bilər. Burada çünki baxış məsələsi əhəmilidir. Burada çünki ruha, mənəviyyata yaxınlaşmaq məsələsi çox əhəmilidir. Sən ruhuna, mənəviyyatına nə qədər önəm verərsənsə, onun qidalanması üçün də bir o qədər çalışarsan. Necə ki dediyimiz kimi, insan öz maddiyatına, öz cisminə nə qədər önəm verirsə, Onun üçün çalışır, onun əyləncəsi üçün, onun şəhvətini doyurmaq üçün, onun nəfsini, belə deyək, onun istəklərini doyurmaq üçün çalışır bir ömür və ömür gəlir, gedir. Amma böyük insanlar dediyimiz kimi bu şeylərə diqqət eləyibdilər. Həm kontrollu şəkildə ruhlarını qidalandırıblar, həm də ki, həyatlarında ən önəm verdikləri şey ruhlarının ehtiyacı olubdu. Bizim ruhumuz nə istəyir? Yəni bizim ruhumuzun ehtiyacı nədir? Bu çox önəmli bir sualdır. Yəni bu məsələdə çox həssas olmaq lazımdır, çox həssas davranmaq lazımdır. Sevgi insan ruhunun ən mühüm, ən vacib ehtiyacıdır. Bu həqiqətən də belədir. Ki sevgi insanın ruhuna güc verir. Onun üçün mühümdür, onun üçün vacibdir ki, sevgi məsələsi insan ruhuna, insan mənəviyyatına güc qatır, güc verir. Bu çox əhəmilidir. Din insanın həyatına nə bəxş edir? Din insana nə verir? Din insanın həyatına sevgi bəxş edir. Ən əhəmiyyətli məsələ budur. Desək ki, din insana nə verir? Din insana sevgi verir. Din insana sevgi ilə dolu, din insana sevgi ilə dolu bir iman, sevgi ilə dolu bir ibadət, sevgi ilə dolu bir həyat bəxş edir. Yəni dinin insana motivəsi, dinin insanı gücləndirməsi sevgi əsasında olur bir insana sevgi qazandırır əsasən də möminə sevgi isə nəticə itibarı ilə insan həyatını <coughs> insan həyatına şadlıq gətirir. Sevginin bir gücü var ki, insanın həyatı həmişə şad olur. İnsan ruhu şad şəkildə keçir. Məsələ bu deyil ki, insan elə həmişə dəyir, gülür, əylənir. Xeyr. Məsələ budur ki, insan o depressiyaya girmir. İnsan o özünü belə deyək, qaranlıqlara atmur, insan öz həyatından vaz keçmir. Məsələ budur ki, o problemləri insan həmişə belə əhval-ruhiyyə ilə qarşılayır. Yəni o problemləri nöqtəsindən güclü ruhla gəlməyi başarır. Şadlıq bu manadadır. Bir insanın həyatına sevgi daxil olandan sonra o insanın həyatında, o insanın həyatında şadlıq olur. Mömin insan şad olur. Mömin insan baxırsan hər daim sevinçli insandır. Mömin insanın həyatı bucür keçir, şad və sevinçli. Səxıntıların və problemlərin qarşısında mömin insan şad şəkildə, sevinçli şəkildə dayanmağı başa başaran insandır. Yəni güclü şəkildə möminin şad olması o möminin güclü olması anlamına gəlir. Əgər bir mömin həqiqətən şad olmağa bacarıbsa, Təbii ki, şadlığı onda oluşturan, formalaştıran sevgi e, gücüdür. O insan eğer şaddırsa, deməli o insan güclü insandır. Yəni sorunlar, problemlər qarşıya gələndə o insan heç bir zaman ayaqları büdrəməyəcəkdir. İmam Əli (ə.s.) möminlər haqqında danışanda belə bir ifadə səsləndirir. Buyurur ki: "Daimen nişatuh. Onlar hər zaman şaddırlar. Daimen nişatuh." Hər zaman sevinclidirlər, hər zaman şadddirlər. Şadddirlər. Yəni çünki bu çıxdıqları yolculuğun bilirlər. Çünki həyatlarında sevgi var. Rəbbinə aşiqdirlər. Məsələ burasındadır. Mömin insan həmişə şad olan insandır. Çünki mömin insan Rəbbinə aşiqdir. Bu şadlığı aradan aparan müəyyən səbəblər var, müəyyən şeylər var. Onlardan ən ənəmlisi günahdır. Günah insanın həyatında o şadlığı əlindən alır. Mömin insan günaha mürtkib olduqca artıq yavaş-yavaş onun o şadlığı aradan getməyə başlayır, sevinci aradan getməyə başlayır. Doğrudan da böyük günahların, müəyyən böyük günahların ən önəmli xüsusiyyətlərindən biri budur ki, o günahlar insanın sevincini, şadlığını aradan aparır və o şadlığın, sevincin yerinə kədər gətirir. Bu böyük günahların özəlliklərindən, yəni təsirlərindən ən ənəmlisidir. Normalda heç dindar olmayan insanlar belə bəzilərinin həyatına baxanda, o insanlar ki, böyük günahlarla məşğuldurlar, böyük günahlarla uğraşırlar, baxırsan ki, bir nöqtədən sonra o insanların həyatındakı öncədən əvvəldən bir şadlıq, bir sevinç var idi. Artıq bu günahı adət halına gətirib, bu günahı Həyatlarında çox altdıqlarına görə, sayını artırdıqlarına görə standart deyil adam. Sonda baxırsan ki, bir qəmə qüssəyə, kədərə qərq olubdu. Çünki böyük günahlar şadlığı aradan aparar və yerinə kədər gətirər. <coughs> Sevgi möminlərdə şadlıq hissi oyadır dedik və bu şadlıq hissi möminin etdiyi əməllərdən həzz almasına səbəb olur. İnsan etdiyi əməllərdən həzz alır. Biri var, sevinçli, sevinçli bir işi görəsən, bir işi görəndə sevincin ola, şadlığın ola, o sənə həzz verir, ləzzət verir. Amma biri də var, sən şad olmadıyasan, sevinçli olmadıyasan, ibadi məsələlərdə və həyati, həyatın digər sahələrində artıq o şadlıq olmayandan sonra insan o əməllərdən həzz ala bilmir. Çünki mömin insan yolculuğun nəraya olduğunu çox yaxşı bilir. Hardan gəlib, haraya getdiyini çox yaxşı bilir. Ona görə də şaddır. O bilir ki Allahdan gəlibdi, bilir ki Allah yaradıb onu və bilir ki Allah'a doğru da gedəcəkdi. Yəni kimin üçün yola çıxdığını çox yaxşı bilir. Yəni bu yolda kimin üçün addımlayır mömin? Həmin bu bilmək, bu məsələ mömin insana şadlıq gətirir, şadlıq verir mömin insana. Bunun da başında dediyimiz kimi sevgi durur. Həqiqi möminə verilən bu sevgi asıl o qaynağından alınıbdı. Çünki möminin həyatında olan bu sevgi o əsl qaynağından alınır. Əsl qaynaq haracı, əsl qaynaq da sonsuz qüdrət sahibi olan, sonsuz eşq, məhəbbət sahibi olan Allahdır. Ona görə də sıxıntıların qarşısında mömin o şadlığından taviz vermir, şadlığını əldən vermir. Çünki Onun o sevgisi də, onun o gücü də, onun o həzzisi də aləmlərin rəbbi olan Allahdandır. Yəni onun üçündür. Onun üçün eləyir bunu. Onun üçün sıxıntı zamanında da həmişə baxırsız şad olur. Zorluq zamanında da baxsa möminin həyatında zorluqlar gələndə, o imtahanlar üzə çıxanda mömin bunu şad şəkildə yola verməyə bacarır. Şadlıq dedik insana güc verir. Şadlıq insana zövq verir. Və mömin insan təkcə özünə belə deyək, şad olan, özünə sevinci, sevgi dolu olan, özünə sevincli olan insandır mı? Xeyr. Mömin insan həm də o kəsdir ki, ətrafına, ətrafındakılara sevgi ilə, ətrafındakılara sevgi ilə davranır. Onları Allahın qulu olduğu üçün, Yaradanın əsəri olduğu üçün sevir. Mömin insanın əlamətlərindən biri də budur. Və o Allahdan aldığı sevgi əsasında davranan insanlarla. Yəni mömin insan təkcə özünlə bərabər öz həyatında, öz yaşantısında şad olan insan, şadlanan insan deyil ki. Mömin insan həm də ətrafına sevgi saçan, ətrafındakıları sevindirən və bunu başara bilən insandır. İnsanlar onu görəndə düşünürsüz bir mömin var həyatda və insanlar onu görəndə həmişə üzlərində təbəssüm yaranır. İnsanlar onu görəndə həmişə sevgi ilə qarşılayırlar, həmişə sevinirlər. Bu deməkdir ki, bu mömin insan o şadlığı, o sevgini, o əsl Allahdan olan eşqi insanlara yansıtmayı başarıbdı. Əgər toplumda bir mömin insan həqiqətən də belədirsə, insanlar onu görəndə sevinirlərsə, insanlar onu görəndə deyirlər ki, nə gözəl, nə xoş oldu bu gəldi. Yenə də qəlbimiz şaddandı. Bu insan doğrudan da mömin insandır. Daha deməsinlər ki, gəldi adı batmış, falan kəs gəldis, lazım değildi. Onu üzümüzə deməsələr də bəzən onu qəlblərində deyirlər də. Birini görəndə o ikrah edicilər insanlar var, itici insanlar var. İnsanlar o söhbətlər nə qədər alim olsa da, nə qədər Belə də el məhəl olsa da nə qədər mübəlliq olsa da iticiliyi var insanın. Bəzən çünki sevgisizlikdən qaynaqlanır da ətrafındakılara sevgi verə bilmir, sevə bilmir onları. İnsanları sevə bilmir. Ona görə də itici olur. Gələndə insanlar qəlbindən deyir, yenə mi gəldi bu? Keç çıxıb gedə canımız dincələ, canımız qurtula. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmə həyatına baxanda biz görürük ki, Peyğəmbər peyğəmbərliyə çatmamışdan əvvəldə və peyğəmbərliyə çatdıqdan sonra da Peyğəmbər həmişə öz münasibətlərini, öz əlaqələrini insanlar arasında din ayırmadan, yəni din fərqi qoymadan qururdu. Ona yəni, onları bu xristiyandı sevməyim, bu kafirdə ona haksızlıq eləyim və yaxud zülm eləyim, amma bu müsəlmand da onun haqqını qoruyum belə bir söhbət yox idi. Peyğəmbər gəldiyi zaman hər bir insana canlı olaraq, hər bir insana ehtiram edirdi. Çünki hər bir insanın haqqının olduğunu bilirdi, hər bir insanın yaradan tərəfindən yaradıldığını və necə üstün bir varlıq olduğunu bilirdi. Ona görə də peyğəmbər həmişə insanlara ehtiram edirdi ki, bir gün Rəsulullah bir yəhudi cənazəsi keçəndə gözündən yaş gəlir və arxasını divara söykəyir və aşağıya oturur. Səhabələri buyurur ki, ya Rəsulullah nə üçün belə etdiniz? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, <coughs> sahabələr deyir ki: "Rasulallah, nə üçün belə etdiz? Çünki o bir yəhudidir, müsəlman deyildi." Yəni müsəlman deyildi. Yəni üzülməyinizə gərək yoxdur mənasında. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Nə olsun ki, o müsəlman deyildi. O bir insan idi." Və mən çox üzülürəm ki, o insan bu dünyadan günahları ilə bərabər köçəlir. Allah onu əhf eləsin. Peyğəmbər sallallahu alayhi və səlləm-in bağışı böyük idi. Peyğəmbər sallallahu alayhi və səlləm insanlara insan olduğu üçün dəyər verirdi. Yəni yaradanından gələn Allahın yaratdığı bir insan olduğu üçün dəyər verirdi. Əlbəttə də müsəlman olmaq, həqiqi mömin olmaq da başqa bir gözəllik, başqa bir özəllikdir. İmam Əli (ə.s) -Əl -Əl <coughs> buyurur ki: "Mən hasuna zannuhu bin-nas, hāza minhum mahabbata." Kim insanlar haqqında yaxşı zəndə, yaxşı gümanında bulunsa, yaxşı düşünsə, İnsanlar haqqında yaxşı fikirləşsə, onlardan fəqət sevgi alır, yalnız sevgi görər. İmam Əli (ə.s.) burada möminin düşüncəsinə də diqqət çəkir. Yəni mömin insan başqaları üçün yaxşı düşünən insandır, gözəlliyi arzulayan insandır. Fərq qoymadan, sadəcə qarşındakı əgər insandırsa, sən ona fərq qoymadan onun üçün gözəl düşünməyi başarmalısan, gözəl düşünməlisən. Bu həm Quranın bizlər üçün öyrətdisidir, həm peyğəmbərlərin, həm də ki əhləbeytin bizlər üçün öyrətdisidir. Böyük insanlar, arif insanlar, ziyalı insanlar başqaları haqqında yaxşı düşünməyi, gözəl fikirdə olmağı başaran insanlardır ki, İmam Əli (ə.s.) deyir ki, bu düşüncənizin qarşılığında Allahın qatındakı olan savabdan başqa onlardan da bir şey alacaqsınız. Aldığınız nədir? Onlardan məhəbbət alacaqsınız onlardan sevgi alacaqsınız. Bu çox önəmli bir məsələdir. Kim düşünürsən, o qədər insanlar var bu həyatda alim və belə deyək, mübəllig olubdu, gəlib-gedib tamam amma məalesə insanların sevgisini qazana bilməyibdi. Sevgi qazanmaq çox önəmli bir məsələdir. İslam təbliqi yolunda İslamı insanlara çatdırmaqda sevgi qazanmaq çox əhəmilidir. Həm də ki Burda Allahın rizaiyyəti və Allahın sevgisini qazanmaq da var. Sən onun yaratdıqlarını əgər sevib onlara xidmət edirsənsə, onların xidmətində durarsansə, əmin ol ki, Allah da səni sevar və sənin xidmətində durar. İbrahim suala bilərim birdə. Yəni xoş niyyətli olmalısan, sevgi ilə insanlara yaxınlaşmalısan. Bunlar çox önəmli məsələlərdir. İnsanlar da sənə sevgi ilə yaxınlaşsınlar. İnsanlar da sənin dediyin sözlərə sevgi ilə qulaq versinlər. Bu çox əhəmiylidir. Sən haqq olan sözü deyə bilərsən. Haqq olan bir məsələni insanlara çatdıra bilərsən. Amma o haqq olan məsələdə, o haqq olan sözün içində əgər ki sevgi yoxdursa, insanlar onu səndən almayacaqlar. Bu həyatın bir dənə qanunudur. <coughs> Bizim hamımızın, hər bir kəsin həsrət qaldığı bir şeydir də bu. Yəni buna hər kəs həsrətdir. Hər kəs istəyir bu olsun, nə olsun. Həyatlarında sevgi dolu, həyatlarında sevgi ilə çağırmağı, sevgi ilə dəvət eləməyi başaran bir insan. Bunu hər kəs arzulayır. Hər toplum bunu arzulayır. Ümumiyyətlə bu gün bəşəriyyətin ehtiyacı var buna. Bu gün bütün hər sahələrdə, hər yanda İnsan oğlunun bu məsələyə ehtiyacı var. Elə bir insan modeli ki, o insan insanlarla sevgi ilə danışır, insanları dəvət etdiyi zaman sevgi ilə dəvət edir, gözəl əxlaqla dəvət edir. Allah Rəsuluna xatırladır, deyir: "Ey Rəsulum, sən əgər bəd əxlaqlı olsaydın, pis əxlaqlı olsaydın, onlar sənin ətrafından dağılıb gedərdilər." Çox önəmli məsələdir. Rəsulullah ümmətini öz balası kimi, öz çocuğu kimi sevirdi, təbliğ edirdi. Ona görə təbliğatın qarşılığı çox gözəl şəkildə olurdu. Ona görə o çağırmanın cavabına müsbət rəy alırdı. Yəni dəvət eləyəndə ona gözəl qarşılıq verirdilər. Bir bağışınla insanları hidayət edilən bir peyğəmbər düşünün. Demək ki, bu peyğəmbər necə sevgi dolu bir peyğəmbər imiş. Hər alanda sevgi dolu insanlara, sevməyi başaran insanlara bu toplumun <coughs> insanların ehtiyacı var. Məhəmməd var, Məhəmməd sallavat ya inşallah. Bir dindarın bu özelliktən məhrum qalması, bir dindarın, bir namaz qılanın bu məsələdən ağah olmaması və bunu həyatında yaşatmaması Həqiqətən də çox acıverici bir haldır. Çünki o dindar nə qədər uzun müddət yaşasa belə, həyatında heç bir vaxtı sevgi olmadan müvaffaq ola bilməyəcək, başarı əldə edə bilməyəcəkdi. Həm mənəvi cəhətdən, həm də ki digər konularda. Allahın və peyğəmbərinin mömindən istədiyi özəllik elə budur. Müəmmin gərək sevən insan olsun. Müəmmin gərək sevgi ilə yaxlaşsın. Peyğəmbər sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, çox gözəl bir hədisdir və mən düşünürəm ki, məsələni bu hədis qədər izah edən başqa bir cümlə ola bilməz. Buyururlar ki, ibadətlə buyururlar ki, nə bəxtiyardır o şəxs ki, nə bəxtiyardır nə mutludur o şahıs ki ibadəti özünə məşuq bilə. Yəni o insan bəxtiyardır ki ibadətini özünə məşuq bilir. İbadəti özünə sevgili kimi görür. Yəni necə ki öz məşququnla görüşməyə gedəndə həyəcanlanarsan, öz məşququnla görüşməyə gedəndə ləzzət alarsan, həzz alarsan. Peyğəmbər də burada deyir. Deyir bəxtiyardır o şahıs ki ibadətini özünə məşuq bilə. Yəni, onunla görüşə gedəndə ibadətini yerinə yetirəndə həzz içində ola, ləzzət içində ola. Daima şad ola. Daima həyatında şadlıq ola möminin. Həm ibadət məsələlərində, həm də ki digər ailə məsələlərində, dost ilişkilərində. Və orqasınca hədisin çox gözəl şəkildə haçırladır. Bu çox gözəl e, sözlərlə buyurur. İbadətlə qucaqlaşıb Baxın düşün, nə deyir? Deyir ibadətlə qucaqlaşıb, ibadətlə sarılıb ona canı gönüldən, qəlbdən toxunmalıdır mömin. Yəni burada toxunmaq deyəndə o ruhi mənada, yəni məcazi mənadadadır. Yəni bir təsvir edir peyğəmbər sanki. Necə ki ən sevdiyin şəxslə bir dostun olsun, atan, anan olsun, onunla görüşəndə onunla belə canı gönüldən qucaqlaşıb, ona belə qəlblə toxunursan, öpürsən üzündən, gözündən ibadat da elədir. İbadət də belədir əzizim. Belə nə qədər ondan ləzzət alsan, nə qədər onu özünə ibadətini özünə məşuq qərar versən, eşq vasitəsi qərar versən, ona qovuşduğun zaman ləzzət alsan, sən bir o qədər yüksələ biləcəksən. Quru-quru, sərt şəkildə bu həyatda heç bir şeyin mənası yoxdur. Hər bir işimizi gördüyümüz zaman, həyatımızda etdiyimiz işlərin hamısına nəzər etdiyimiz zaman bunların müvəffəq olmayanları, bunların başarsız olanları, həp sevgisiz olanlarıdır. Buna diqqət edin, görəcəksiniz. Hər konuda dərs oxuduğun zaman dərsini sevecəksən. İbadət etdiyin zaman ibadətini sevecəksən. Oruç tutduğun zaman orucunu sevecəksən. Peyğəmbərlərin dediyi kimi orucuna bir sevgili kimi yaxlaşacaqsan. Onun üzünə məhşuq qərar verəcəksən və onunla görüşəndə onunla qucaqlaşıb öpüşüb görüşəcəksən. Yəni bunu peyğəmbər başqa necə izah edə bilərdi? Bundan gözəl izah yoxdur. Bundan gözəl ibadətdə sevginin anlamını anlatan bir tabir, bir söz yoxdur. Və biz məalesə həyatımızda ibadətlərimizə bu qədər önəm verməmişik, ibadətlərimizə bu prizmadan, bu baxış açısından yaxınlaşmamışıq. Onları sanki ölü kimi, onları sanki cansız bir əşya kimi, onları sanki quru quru yerinə yetirmişik, məhəbbətdən kənar, məhəbbətdən uzaq yerinə yetirmişik. Bu məhəbbətsiz olan ibadətlər bizim həyatımızda çox etki eləyir. Bizim həyatımızda çox etki eləyir. Çünki məhəbbət olmasa insanın həyatında şadlıq olmur. Şadlıq olmasa insanın həyatına yavaş-yavaş hüzün, yavaş-yavaş kədər əsir alır insan həyatını. Nə qədər incə bir hədisdir. Həqiqətən də çox gözəl bir hədisdir. Rasulullah bizim üçün bu hədisi deyir və bizim üçün diqqət ayırmamızı bizdən istəyir. İstəyir ki, ibadətinizə sevgi ilə yaxınlaşın. Bu sevgi insanın həzza ulaştırır. İnsanı həzza ulaştırır və bu həzz insanı bir nöqtəyə ulaştırır ki, o nöqtə ən gözəl nöqtədir. Hangi nöqtədə o nöqtə? Nokta? O nöqtədə ihlasın aşkla yapılmasına, ihlasın hayatımızda çox olmasına, insan ki əməllərinin gözəlliyi ihlasla ölçülür, yəni Allah xatir edilən əməllərin qiyməti daha qiymətli, daha gözəldir və dediyimiz kimi sevgi insanın bu əməllərinin ihlasla yerinə yetirilən əməllərinin sayının daha çox olmasına və ihlasının daha saflaşmasına gətirib çıxarır. Allahın verdiyi inşallah bizə izzət-cəlalının bu ayın hörmətinə qatil inşallah bizim də ibadətlərimizdən həzz almamıza inşallah ibadətlərimizdə sevgiyi tapmamıza, sevgiyi bulmamıza inşallah yardımcımız olar inşallah. Ki bu Ramazan son Ramazanımız olmasın. Allah gələn Ramazanları da bizlərə nəsib eilsin ki ruhumuzu daha da inkişafdırə bilərim, ruhumuzu daha da irəliyə doğru götürə bilərim inşallah ki bu mənəvi həzzlərdən, mənəvi duyğulardan nəhrum qalmayalım inşallah. Dualarımızın, ibadətlərimizin qəbulu üçün Muhammad və Muhammad salavat de inşallah. Allahumma salla ala Muhammad ali Muhammad və cil faracahum